Ukrayna tərəfi rəsmi şəkildə Rusiya hava qüvvələrinə məxsus 6-cı döyüş təyyarəsini vurulduğunu bildirir. Bu barədə Ukrayna Strateji Kommunikasiya və Strateji Təhlükəsizlik Mərkəzi məlumat yayıb. Belə ki, Rusiya hava qüvvələrinə məxsus 6-cı döyüş təyyarəsinin vurulduğu və düşmənin Belarus ərazisindən hücum etdiyi bildirilib. Belarusiya tərəfdən hücum məlumatını isə Ukrayna Dövlət Sərhəd Xidməti verib.